Salam, mən Pərər Abbaslı, media nümayəndəsi kimi fəaliyyət göstərirəm və Muza İnternet elektron incəsənət jurnalının layihə rəhbəriyəm. Mən Pərər Abbasova, bu yaxınlarda Real Agentliyinin təsisçisiyəm və sahə üzrə pedaqoji fəaliyyətlə məşğuləm. Bugün biz, Mehvar xanım bildiyiniz kimi, Varyox tərəfindən çap olunan, təqdim olunan Azərbaycan müasir incəsənəti kitabından və yaxud da ensiklopediyasından bəhs edəcəyik. Əvvəlcə istəyirsinizsə biz ümumi bir nəzər yetirək, yəni hələ detallara girmədən, ümumiyyətlə bu kitabın vacibliyi, ümumiyyətlə bu kitabın önəmi nədir yəni bizim üçün? Bu kitab, məsələn, ön sözdə də biz görsək, Lesli'nin ön sözündə o yazılıb ki, yəni biz ensiklopediya olmaq niyyətində deyilik. Amma sonraki bir neçə səhifədən sonra, məsələn, Varyoxun bu kitabı olan ön sözündə orada yazılır ki, biz ensiklopediya xarakter daşıyırıq. Yəni belə biraz ikili yanaşma var. Amma məsələn, mənə əgər hətta bu geniş auditoriya, professional fərqi yoxdur. Mənə çatışmayan hissələrdən biri nəyə görə seçim bu cür aparılır? Ümumiyyətlə, Azərbaycan müasir incəsənəti nədir? Bu sadəcə ön sözdə deyil də, ümumilikdə məncə belə bir açıqlama olmalıydı. Və yaxud da ki, hansı istiqamətlər Azərbaycan müasir incəsənətində vardır. Yəni, bu məsələlər mənə görə qaranlıq qaldı. Kitab orada Azərbaycan və İngilis dillərindədir. Kitabın üst qabığı tam Azərbaycan dilində yazılıb və orada daxilində isə əsərlərin adlarının hamısı demək olar ki, İngilis dilində yazılıb. Bu da bir qədər çaşqınlıq yaradır. Və mən çox xoşuma gəldi ki, sonunda, kitabın sonunda qaleriyalar Azərbaycanda olan, əsasən Bakıda olan qaleriyaların siyahısı verilib. Amma mən başa düşdüm ki, yalnız Bakı ilə kifayətlənirlər. Mən istəyirəm əvvəlcə ümumi baxırıqsa əgər birinci coverdan sizin də qeyd etdiyiniz kimi, cover biz ümumiyyətlə bu kitaba yəni ingilis dilində olması yanaşmasından yəni baxsaq, kitabın turizm məqsədi ilə və ümumiyyətlə xaricdə də, məsələn orada qeyd edilmişdi deyəsən ki, yəni siz artıq xarici bir yerə bir hədiyyə göndərəndə artıq bu kitabı da nəzərinizdə tuta biləsiniz deyə bu variantda biz seçdik. Bu əslində çox yaxşı bir addımdır, amma biz tutaq ki, bunu hədiyyə üçün yox və yaxud da hədiyyə kimi aparsaq belə, biz yalnız ingilis dilində yazını burada görürük. Hansı ki, bu yəni heç də kifayət deyil, yalnız kənarında yazılmış bir ingilis dilində başlıq və coverla bağlı bildiyim qədərilə bu coverın yaranması prosesi belə alınıb ki, səhv etmirəmsə kitabın yaradıcı heyəti bir gün aşağıda düşüb belə küçədə olanda binanın qarşısında durublar və birdən-birə divara çəkiblər bu yazını. Və doğru sonra o şəkil çəkilib, yəni bu görüntünün həmin o divarın şəkli çəkilib və daha sonra o covera belə deyək də, cover üçün istifadə olunub, covera çevrilib və maraqlısı budur ki, və mənim bəyəndiyim bir nüans budur ki, coverda istifadə olunan bu handwritten dediyimiz font ki var, o bizi ön sözdə və yaradıcı qruplar haqqında olan bölmələrdə yenə izləyir dizayn olaraq və digər bir məsələ isə bundan ibarətdir ki, əslində biz burada yenə əslində dediyiniz kimi, yəni biraz daha pop art, biraz daha handwritten fontlar, biraz daha insanlara daha cəlb edici və rəngli gələcək şeyləri görürük və eyni zamanda sadəliyə də çox önəm verirlər, hansı ki bu çox gözəldir. Yəni bir bəlkə də rəsmlə bağlı, yaradıcılıqla, incəsənətlə bağlı olan bir kitabda bəlkə də ən önəmli verilməsi gərəkən şey budur ki, yəni kitabın öz dizaynı, yəni rəssamların əsərlərini üstələmir, əksinə onlara tam belə də spotlight verir ki, onlar öz əsərləri ilə qabağa çıxa bilsinlər. Və sadəcə misal üçün biz keçən səfər Rəsul Həsənlə də kitabın dizaynı haqqında danışanda bizi narahat edən, yəni ortaq şəkildə belə düşündük ki, ümumiyyətlə belə müzakirədən belə çıxdı ki, hər nə qədər fontlar çox açıq, aydın yazılmış və insanlara oxumağa imkan verirsə belə, fontların bəzi səhifələrdə kiçik, bəzilərində böyük olması, hansı ki bu kontentin ölçüsündən asılı olan bir şeydir. Bu istərsəniz insanı biraz yoran bir faktdır və bilmirəm, hər ön sözə bu qədər bəzilərində kiçik, bəzilərində çox-çox uzun bir ön sözə yer vermək lazım idi mı deyə düşündürür adamı. Çünki yaxşı olardı ki, ön sözlər, ümumiyyətlə ön söz dediyimiz şey
əsasən uzun olur və çalışır ki, kitabın mənasını, mahiyyətini çox yaxşı açsın və bütün detallara varsın ki, bu sonrakı gələn nəslə, daha sonradan tapılan, yəni tapıntı kimi istifadə edəndə bu kitabı çox onlar heç nə qaranlıq qalmasın. Məsələn, sözünüzə qüvvət ki, yəni ön sözdə kitab haqqında heç bir məlumat yoxdur. Yəni mən onu görmədim ki, struktur nədir, nəyə görə bu rəssamlar seçilib, yəni nəyə görə bu xronoloji ardıcıllıq varmı, yoxdur, əlbəttə ki, nəyə görədir. Yəni ümumiyyətlə bu məsələlərlə mən tamamilə razıyam. Və əslində kitab yəqin ki 200-ə yaxın səhifəyə sahibdir və mənə elə gəlir ki 41 rəssamın, 41 incəsənətlə məşğul olan insanın burada əsərlərinin paylaşması yaxşıdır. Yəni əsərlərinə çox yer veriblər. Amma eyni zamanda bu informasiyanın elə bil ki azalması həm də onların yaradıcılığı baxımından da əslində o səhifələrdə də var. Məsəl üçün biz bəzi insanlarda ola bilər ki tapılması çətin olub. Əlbəttə bu başa düşülən bir şeydir kontent baxımından, amma bəzi insanlara daha qısa məlumat görürük onların yaradıcılıqları haqqında. Bəzilərində isə bu hədsiz dərəcədə çoxdur və ona görə yenə fond balacalaşdırılıb. Məsəl üçün yeri hamısı yerləşsin deyə. O da düşündürür ki, yəni əlbəttə ki, çox maliyyətli bir işdir. Ümumiyyətlə Rəsul sən də bunu qeyd eləmişdi ki, kitabın dərc olunduğu, təqdim olunduğu bu kağızlar ki, deyək, çox keyfiyyətlidirlər və əsərlərin rənglərinə, keyfiyyətlərinə heç bir şəkildə zərər vurmadan çap olunmuş, yəni bir belə deyək, iş var burada. Amma sanki o kontentdə bəzi çox hədsiz dərəcədə çox məlumatın olması və yaxud da bəzi zamanlarda, bəzi məqamlarda çox az kontentin olması bu biraz belə səliqəsizliyə yol açır və biraz insanı əslində çaşdırır və çaşqınlığın bir səbəbi də əslində ingilis dilində və Azərbaycan dilində olan iki fərqli kontentin yan-yana verilməsidir və burada biz heç bir bölücü bir şey görmürük ki, məsələn bu ingilis dilindədir, bu isə Azərbaycan dilindədir. Əlbəttə ki, bunu bilən insan, yəni ingilis dilini və Azərbaycan dilini ikisini də bilən insan bunu başa düşür artıq, amma bu ilk baxışda insana çox bir informasiya kimi gəlir əgər sən bunların iki fərqli dil olduğunu anlamırsansa. Mən düşünürdüm ki, əslində belə bir fikrim ola bilərdi ki, bəlkə biz ingilis dilində olan tutaq ki, mətni kitabın arxa hissəsinə əlavə edərdik. Elə bir şey eləmək olardı bəlkə də. Bilmirəm bunun dil məsələsinə dayanmışkən mən deyim ki, məsələn orada elə kitabla da ön sözdə bilmirəm kimdəsə yazılmışdı ki, yəni bu ingilis dilinin, Azərbaycan və ingilis dilində ilk kitabdır. Amma Xalq Bankın belə bir xalq əmanəti layihəsi var və o layihələrin çərçivəsində onlar bəzi kitablarını həm Azərbaycan və rus və bəzi kitablarını isə Azərbaycan və ingilis dilində tərcümə çap ediblər. Və kitabların siz dediyiniz kimi yarısı tam Azərbaycan dilində və sonra yarısı fərqli dildə olur. Yəni bu da ilk deyil. Yəni onların da, çünki onlar da elə məsələn Kəmal Əhməddir, Əşrəf Murad, İzzət Əlbəxtəvər, yəni sırf mən elə təsviri sənətlə məşğul olan insanlar. Əlbəttə bu müasir incəsənət deyil, amma yenə də incəsənətlə bağlı belə bir kitab artıq var. İki dildə. Və mən həvəskar, incəsənətlə həvəskar olan, məşğul olan bir insan kimi bunu da yəni sadəcə bir oxucu kimi bildirmək istəyirəm ki, incəsənət qrupları haqqında yazılanda eyni zamanda həmin dövrün sosial və iqtisadi mövzu, yəni təsviri haqqında da yazılıb və o çox yaxşıdır məncə. Çünki indi birazdan onu da qayıdarıq əslində ki, ümumiyyətlə yenə bu kütlə məsələsi çox önəmli bir məsələdir. Hansı ki, kitabın əslində bizim necə yanaşmalı olduğumuzu, kütlənin kim olduğunu müəyyənləşdirəndə hətta bizim yanaşmamız daha aydın ola bilirdi. Məsələn, kütlə əgər professionallar üçündürsə, biz falan şeylərə, yəni məntiqli baxa bilərik ki, bunun nəyə görə belə olduğunu anlamış ola bilərik. Targeting məsələsi də, yəni ki, auditoriyanın müəyyən edilməsi ki, bu professional auditoriya üçün ya geniş auditoriya üçün. Yəni hər şey asan dillə yazılıb. Yəni bu mənim üçün asan bir dillə yazılıb, amma geniş auditoriya bunu anlamaqda biraz çətinlik çəkə bilər. Çünki mən hesab edirəm ki, ya kitabın sonunda və yaxud da ki, mütərrisədə kitabın alt hissəsində ulduz işarəsi qeyd edilməklə müəyyən terminologiyanın açıqlaması verilməlidir. Orada bəzi terminlərdən açıqlaması mütərrisədə verilir bəzən. Amma məsələn, postmodernə metamodernizmin fərqi nədir? Məsələn, o qaranlıq qalır. Yəni, mən ilk ağlıma gələnləri deyirəm də və geniş auditoriya üçün bu bir qədər çətindir.
bir də ki, geniş auditoriya üçün isə burada həqiqətən o biraz təcrid yanaşma var. Yəni ki, heç kəsinə çox üstələmirlər, nə də ki, çox belə də tənqidi yanaşma var. Bu yanaşmanın üçün mən hesab edirəm ki, kitab da çox yaxşıdır və bu bir növ sizə dediyiniz kimi rəssamların yaradıcılığının ekskurs xarakteri daşıyır ki, birinci onların backgroundları verilir, bir çox rəssam, yəni mən yenə deyirəm, tam oxumamışam, amma bir çox rəssamlarda bunu gördüm ki, background verilir, onların kimlikləri, hansı mövzularda, bir də bunların estetiklərinin verilir, nə ilə maraqlandıqlarını, hansı mövzulara müraciət etməklərini, yəni və harda və rəssamların bir çoxlarının nəriyyətləri orada qeyd edilir. Rəssamlar üçün bu çox müsbət tərəflərdən biri idi. Və rəssamlar orada 41 orada dedik ki, rəssamların adları siyahı ilə gedir, yəni hər əlifba sırasında gedir. Amma yenə də nəyə əsasən seçim aparılır? Hansı janra görə, hansı üsluba görə, konseptual incəsənət, ümumiyyətlə konseptual incəsənət nədir? Nəyə görə məsələn bu rəssamlar o kitaba daxil olublar? Hərçənd biz də incəsənət sahəmiz bu rəssamlarla əlbəttə ki, kifayətlənir. Bəzi hallarda hətta fikirləşirəm, daha maraqlı rəssamlar var ki, onlar kitaba daxil olmağa layiqdirlər. Və autoriya mövzusunda mənim də belə bir fikrim var idi ki, əslində sizin də qeyd etdiyiniz kimi yəni həm ensiklopediya kimi baxanlar da var, yenə yaradıcı heyətin özündə və buna sadəcə bir kitab kimi də yanaşan var. Kitab yox, biz sadəcə icmal yaratmışıq deyənlər də var. Amma mən razıyam ki, bu sadəcə icmal. Və çap edilmiş şirkət Tezpress şirkətidir və onların kitab haqqında yazdığı, öz saytlarında yerləşdirdiyi məlumatda bu kitab eyni zamanda bu yəni icmal deyək, həm də tədris inkişafını artırmaq və buna töhfə vermək üçün nəzərdə tutulub kimi bir not görürük, qeyd görürük. Hansı ki, bu işi tamamilə dəyişir, bütün mənanı dəyişir. Çünki tədris üçün olan bir kitab, yəni bu qədər böyükdürsə və qiyməti təqribən 40 manata yaxındır bu kitabın, onda tədris üçün nəzərdə tutulanda kimlər üçün tam olaraq, yəni tədris müəllimlərmi almalıdır, uşaqlara, yəni tələbələrə bunu tədris eləməyi üçün, yoxsa tələbələr mi götürüb bundan istifadə etməlidirlər? Bu artıq sual yaradır və ola bilər ki, yaradıcı heyətin əlbəttə ki, belə bir fikri olmaya bilər, amma mən sırf o qeyddən yola çıxaraq deyirəm və həmin qeyddən yola çıxaraq yəni getsək, tələbələrin artıq bu kitabı alması biraz daha çətinləşir. Çünki biz başa düşməliyik ki, ümumiyyətlə Azərbaycandakı tələbənin yeri nədir və o baxımdan belə bir yanaşma ola bilərdi ki, bəlkə bu kitab cildlər formasında çıxsaydı və hərəsinə tutaq ki 40-dırsa 3 cildə bölsək, tutaq ki hərəsinə 10 manat, 15 manat qoyulsaydı bəlkə daha yaxşı bir effekt olardı və yaxud da müasir Azərbaycan incəsənəti deyib bir kitab kimi vermək yox da, yəni cildləri davamlı olacaq kimi düşünüb çıxartmaqmı daha yaxşı olardı deyə insanın ağlına suallar gətirir, sizin demək gətirəsə. Açığı, bu məsələdə mən sizdən bir qədər razı deyiləm. Çünki mənə görə bu sadəcə bir toplum, bir icmaldır və nəzərə alsaq ki, bu neçə illərin əziyyətini alan bir məhsuldur. Məsələn, mən müəllif olsaydım, bu kitab hələ bunun çap məsələsi, materialın toplanması, tərcüməsi, fotoların çəkilməsi, bu kitab həddindən artıq ucuzdur. Son olaraq mən deyim ki, bu kitab mənə görə, mən sadəcə deyirəm, geniş auditoriya kimi deyil, bu işin içində olan, yəni professional bir auditoriya nümayəndəsi olaraq, şəxsən mənim bu kitab çox xoşuma gəlir. Ən azından bu təşəbbüsü dəstəkləyirəm. Burada birincisi Leslie Gray'in adını xüsusilə çəkmək lazımdır ki, çünki ənəlbisiz bu bir növ bizim sənətşünaslara necə deyim, bir örnək kimi bəlkə də səslənə bilər ki, yəni o xaricidir və bizim uzun illər sənətşünaslarımızın edə bilmədiyi, yəni burada müəyyən problemlər var. Mən demirəm ki, professional cəhətdən sənətşünaslarımız zəifdir, heç də elə deyil. Bizdə çox kifayət qədər güclü sənətşünaslarımız var. Yəni müəyyən maddi problemlər, müəyyən bəlkə təşkilati problemlər, təşkilati məsələlər, yəni onlar mane ola bilər, sadəcə o baxımdan. Amma belə də ona görə bir çox sənətşünasların edə bilmədiyinin sanki göstəricisidir bu kitab və mən sadəcə Leslie Gray'i alqışlayıram, dəstəkləyirəm. Burada var-yoxun da böyük əməyi olub, Tezpress'in də, yəni əziyyəti keçənlərin hər birinə təşəkkürlər düşür.
Sadəcə biz danışdığımız müəyyən nüanslar var ki, bəlkə gələcək üçün, yəqin ki, burada 41 rəssamla kifayətlənməyəcəklər, növbəti nəşrlər üçün bizim dediklərimizi, tək bəlkə də bizim dediklərimiz deyil, başqa nəsə nüanslar varsa da onları da nəzərə alırlar və daha keyfiyyətli, daha samballı iş ortaya çıxararlar. Mən dilə gəlir ki, həvəskar bir insan kimi və bu incəsənət, Azərbaycandakı müasir incəsənət mövzusunda hələ də araşdırmaqda olan bir insan kimi mənə elə gəlir ki, yəni çox yaxşı bir addımdır və 100% ilhamlandırıcıdır, cəsarətləndiricidir və bu kimi şeylərin olmaqları əlbəttə ki, çox müsbət bir faktordur və sizin dediyiniz kimi mənə elə gəlir ki, yəni bu artıq insanlara bir ilham olacaq ki, yəni deməli etmək olar, sadəcə zəhmət, vaxt və biraz da buna və maddiyyat lazımdır. Amma yəni dediyim kimi mənim üçün çox maraqlıdır. Hər nə qədər müəyyən nüanslar olsa da belə, yəni çox dəyərləndirilməli olan və çox yüksək dəyərə sahib olan bir addımdır məncə. Ona görə sizin dediyiniz kimi bütün komandaya təşəkkürlər.